Əziz Azərbaycan xalqı və əziz bizim insanlar, hər birinizin yəqin şahidi olmuşsunuz ki, bizim 22 yaşlı Elnarə bacımızın qətli ilə bağlı Lerik rayon prokurorluğunda və sonradan Astara rayon prokurorluğunda aparılan araşdırma zamanı edilən ədalətsiz yanaşmalar və ondan sonraki dövrlərdə məhkəmələrin də, eyni belə desək, prokurorluğun qanunsuz əməllərini ört-basdır etmə hallarının yəqin şahidi olmuşsunuz və ictimaiyyətə bu məlum hadisədir. Elnarənin qətli ilə bağlı biz kifayət qədər 2 ilə yaxındır ki, belə desək, mübarizə aparırıq və mübarizəmiz nəticəsində biz bir şeyin şahidi olduq ki, Azərbaycan Respublikasında həm prokurorluq sistemində, həm məhkəmə sistemində həqiqətən böyük qanun pozuntularına yol verilirdi və biz, mən sizi həqiqətən deyim, Avropanın bir parçası olan bir şəhərdən, yəni sizlərə fikrimi çatdırmaq istəyirəm və bildirirəm ki, bu öz başına artıq biz mübarizə apardı. Azərbaycan Respublikasında hətta prezident aparatında prezident İlham Əliyevin köməkçisi Fuad Ələsgərovun da qəbulunə belə düşdü. Baş prokuror Kamran Əliyevin də qəbulunə belə düşdü məsələ ilə bağlı. Və mübarizəmizi biz hər tərəfli, əsaslı qanunu aparmağımıza baxmayaraq, sonda həm prokurorluğun, həm məhkəmənin belə desək, qanunsuz və əsassız qərarlar nəticəsində bizim şikayətlərimizə ümumiyyətlə böyük qiymət verilməlidir. Bildirim ki, mən və yuxarı müdafiə etdiyim Seyfəddin tərəfindən dəfələrlə, hətta Çayırlı sakinlərinin, belə desək, 630 nəfərdən artıq şəxsin, vətəndaşın şikayət ərizəsi ilə biz prezidentə müraciət etdik və təəssüflər olsun bizim şikayətlərimizin hər biri biz Astara prokurorluğunda Seyfəddinlə işlə tanış olanda bizim demək, həmin o etdiyimiz şikayətlərin hər biri, vurduğumuz teleqramların hər biri yenidən göndərilmişdir həmin o Astara rayon prokurorluğunun müstəntiqin üzərinə və müstəntiq tərəfindən də iş materialına tikilmişdir. Və cinayət işinin demək olar ki, 3-cü və 4-cü cildi demək olar ki, bizim etdiyim bütün şikayətlərdən ibarət olmuşdur. Mən təəssüf edirəm. Biz, yəni ölkəmizdə həqiqətən ədalətli bir araşdırmanın görə bilmədiyimizə görə, bugün bax bu fevral ayın 22-sidir, 2024-cü il tarixini də deyəcəm sizə. Biz artıq, mən burada Avropanın bir parçası olan dediyim kimi bu şəhərdəyim, demokratik bir cəmiyyətin olduğu bir şəhərdə. Artıq biz o şikayətimizi Avropa İnsan Hüquqları Məhkəməsinə göndərmişik və inanırıq ki, Avropa İnsan Hüquqları Məhkəməsi ölkəmizdə bu sahədə, yəni belə desək, hüquqları müdafiə etdiyim şəxsin və rəhmətə gedən Elnarə bacımızın belə desək, qətlə yetirilməsi faktını sübuta yetirilməsi məsələsində, yəni oradakı Avropa İnsan Konvensiyasının 2 və 3-cü maddələrinin pozuntusu yönümündə inanıram ki, ədalətli qərar verəcəkdir və biz haqqa ədalətə nail olacaq. Çox sağ olun diqqətinizə görə. İzləyin bizi, inşallah biz sizə həmin Avropa Məhkəməsinin bizim şikayətimizlə bağlı gedən proseslər haqqında da məlumat verəcək. Çox sağ olun.